20 yanvar şahidi Yamin Qarahmədov deyir ki, həmin gecə insanlar qəhrəmancasına Sovet tanklarının qarşısını kəsirdilər. Sovet əskəri isə gözdönmüş kimi insanları gülləbaran edirdi. 1990-cı ilin 20 yanvar gecəsi mən işdə olmuşam. İşdə olarkən, demək, yanğından mühafizə idarəsində işləmişəm. İşdə olarkən mən yaralanmışam. Sovet əskərləri tərəfindən gülləbarana məruz qalaraq yaralanmışam. Sürdüyüm, idarə etdiyim maşın ispisat olub, elə həmin anda. Mən də 32 güllə dəyib maşına. 4 qəlpə ayağıma dəyib, ayağım sınıb. Sonraki 9 aydan sonra baş Moskvada Sentral Hospital MD sessiyada da malicə olunmuşam. O vaxt Moskvaya getmək, o barinsada ora düşmək çox çətin bir hadisə idi. Orada mən ayağa durdum. Ruslar gülləri, ruslar sağaldıb məni. Mən o vaxtlar, yəni qolumda saat da vardı. Saat 12-ə 5 dəqiqə qalmış atəş başlayıb. Sonra mənə gəlib deyirdilər, sən deyinin 12-dən sonra başladı. Mən həmin andaca yaralanmışam. İlk güllələrdən biri mənə dəyib. İlk televiziya nə verəndə mən olmuşam, intervyu verəndə mən olmuşam. O vaxt bizim partlayış oldular. Mən o partlayışda da olmuşam, televiziya blok partladı. Və o vaxtlar bir nə qədər müddət televiziya işləmədi və Şuşadan vermişdilər. Və məni də göstəriblər televizorda. İlk 20 yanvar hadisələri haqqında danışan mən olmuşam. Xarici repertuar intervyu verən də bəlkə də mən olmuşam. Fransa radiosu ilə, televiziyası ilə çıxış eləmişəm. Yəni, gələnlər çəkildilər, mən də soruşmuşdum ki, haradan gəlmişə, deyirdilər Fransadan. Traumatologiya institutunda yatmışam, ayağım sınıb, Allah göz ayağımını gəzirəm. Yaralı çox olubdu, çox olub. Mən də elə yanımda biz bilmədik, soybatda soruşdu eləmişəm. İndi MVD-də işləmişəm mən. Amma tüfəng, tapanca, avtomat hələ indiyə kimi görməmişəm. Yəni bizi həm əsgərdə, həm işlədiyim yerdə elə bir silah növü ilə qarşılaşmamışam da, görməmişəm. Demək istədiyim odur ki, yəni hər şey müharibə meydanında olduğunu biz bilmirdik müharibə nədir, o indi bilirik. Təsəvvür edin, döyüş meydanında olduğu kimi indi bilirik döyüş nədir, nə. Kinolarda, televiziyada çəkiliş meydanında olduğu kimi idi. Hamımız elə fikirləşirdi. Təhsilimiz, savadımız imkan verirdi ki, əşi Sovet, biz bir böyük qardaşımızdır. Böyük qardaş bizə bunu eləmədi. Amma elədi, mən gözümlə gördüm. O qədər də avamıydıq ki, biz indi elə nələrdə, o işıq verən güllələr deyirlər. Deyir, bu adama dəyir, amma öldürmür. Bir də görürüm, yanımdakı adam öldü. Nə oldu? Həmin güllələr dəydi, mən görürəm. Gördüm. Gözümün qabağında adam ölür, öləndə də yenə deyirəm. Adam toyuq kimi partlayır. Necə başını kəsib bıraxırsan toyuğun, elə partlayır, mən görmüşəm. Gələn gəldi, hamı ki kömək eləmək istəyirdik. Demək, məni bir qaz 24-dən Skorpomoşa çatdırdılar. Skorpomoşda götürüb məni yolda dəyişdilər. Və 3-cü mikrorayonunda indi 9 mərtəbəli bina var körpünün yanında. O binanın həyətində Skorpomoş var, oraya apardılar. Oradan da travmatologiya institutuna apardılar. Demək, iynə dərman vurdular, nə elədilər, morf vurularmış, səhərə kimi yatmışam. Mən ilk 10-15 dəqiqəni görmüşəm və gözümlə bu deyən adamı görmüşəm, adamları görmüşəm. İlk yəni, anları görmüşəm, qalan anları görməmişəm. 40 gündən sonra Barinsadan çıxmışam, gələndə gördüm küçələr, hamısı qərənfillə düzüblər idi və mən dedim, bu küçələr daha maşın getməz burada. Burada maşın sürmək olarmı? Bu qədər qan hələ. Bir 40 gündən sonra soyuqlu bir qış günü idi. Balinsadan çıxarıb mənim maşınla, müşahiyyətlə gətirdilər ki, mən qəhrəmanam, nə bilim nəyəm, beləyəm, qovum qardaşım da sağ olsun, dəstək xalqım da sağ olsun, var olsun. Gətirdilər evə, mən oralarda gəzdirib, şəhəri gəzdirdilər məni. Gəzdirəndə gördüm ki, qan hələ də var, olan yerlər var. Gül, qərənfillə xalça kimi bəziblər də şəhəri.
adında can olan Azərbaycana babam öz canından can verib, qanından qan verib 20 yanvarda. Mən Qərəhmədov Yamil Vəlioğlunun nəvəsiyəm, babamla fəxr edirəm. 20 yanvar tariximizi şanlı edənlərin biri də ata kişi Rasim olub. Tarix yazan səhibkarın hazırda səhhəti ilə bağlı problemlər olduğundan oğlu ilə həm söhbət olduq. Yəni, bu 20 yanvar hadisələrində olan indi, bəzi şeylər var ki, adımda qalıb, uşaq idim o vaxtım, 10 yaşım, 11 yaşım olardı. İçində evə necə gəlməyini, yaralı gəlməyini, başının sarıqlı olmağı. Yəni, o halda da, o boyda 20 yanvar döyüşündə, o boyda yaralanmanın qarşılığında da o vəziyyətdə Qarabağ müharibəsi oldu və ondan sonra o vəziyyətdə də durub getmişdi Qarabağ müharibəsində. Mən uşaq idim, nə deyim, mən sizə bilmirdim. Onda o vaxtlarım ferma yadımda idi ki, fabrik işləyirdi bizdə. Müşfiq Abadda fabrik var idi, o işləyirdi. Onların da şəhərə çıxıb, bilmirəm, eşidiblər ki, 20 yanvarı hücum ediblər, o vəziyyətdə gedib, o cavan olanlar oldular da. O yadımda idi ki, onun başı sarıqlı qanın içindədir, şəkillər də var bu deyil, qanın içində evdə. Şəkillər də var, necə o çəkiblər qıraqdan, bunlar necə giriblər. 5-6 nəfər idilər yadımda idi, Müşfiq Abaddan adamlar.